Əbəs yerə deməyiblər ki, təhsil millətin gələcəyidir. Gələcəyimizin sağlam olması üçün bugün ölkəmizdə təhsil sahəsinə xüsusi dövlət qayğısı var. Hər il təmirə ehtiyac duyulan məktəb binaları əsaslı şəkildə təmir edilir. Yeni məktəb binasının tikintisi ehtiyacı olan ərazilərdə isə yeni məktəb binaları tikilir. Bu tədris ilində də çox sayda məktəb müasir formada şagirdlərin yolunu gözləyir. 1930-cu ildə tikilən məktəbdir. 350 yer nəzərdə tutulubmuşdu o vaxtı. Lakin 1200 uşaq oxuyurdu. Ona görə də 4 smen idi, növbə idi, 6 günlük idi. Sinif otaqlarının sayı az idi. Akt zalımız yox idi, idman zalımız yox idi. Yeməkxanamız çox bərbat bir vəziyyətdə idi. Oxu zalı heç nə yox idi. Fövqəladə sosiallərimiz yox idi. Məktəb uçuq sökük vəziyyətdə idi. Yağış yağında siniflər damırdı. Söhbət paytaxtın Binəqədi rayonunda yerləşən 205 nömrəli məktəbdən gedir. Məktəbdə sadalanan bütün bu problemlər geridə qalacaq. Məktəbin köhnə binası sökülüb. Köhnə məktəbin yerində isə 960 şagirdlik yeni, müasir təhsil ocağı tikiləcək. Yeni məktəbin isə gələn tədris ilinə istifadəyə veriləcəyi gözlənilir. 2019-2020-ci tərs ilinə hazırlıq çərçivəsində Bakı şəhəri üzrə təhsil idarəsinin tabiliyində fəaliyyət göstərən 6 məktəbdə əsaslı təmir işlər aparılır, 7 məktəbin isə binası tamamilə yenidən tikilir. Bir təhsil müəssisəsində yaranmış şagird sıxlığını aradan qaldırmaq məqsədi ilə əlavə korpus inşa olunur. Ehtiyac olan ərazidə şagird sıxlığının qalması məqsədi ilə bir yeni məktəbin tikintisi davam edir və bu işlərin yaxın günlərdə yekunlaşması planlaşdırılır. Artıq demək olar ki, bir çox məktəblər yekunlaşıb və son tamamlama işləri aparılır. Eyni zamanda qeyd etmək istərdim ki, hər il olduğu kimi cari təmirə ehtiyacı olan məktəblərin Təhsil Nazirliyi tərəfindən 58 məktəbdə cari təmir işləri aparılır. Bu işlərin demək olar ki, bir çox yekunlaşmışdır. Savunçu rayonu ərazisində şagird sıxlığını aradan qaldırmaq məqsədi ilə Heydər Əliyev fondu tərəfindən Kürdəxanı qəsəbəsində 960 şagirdlik yeni məktəb binasının tikintisi nəzərdə tutulur. Yeni tədris ilinin əvvəlində Təhsil Nazirliyi tərəfindən Respublika üzrə təmir tikinti işləri yekunlaşdırılan 43 məktəb binası şagirdlərin istifadəsinə veriləcək. Onlardan 20-si yeni tikilən, 8-i əsaslı təmir olunan, 15-i isə modul tipli məktəbdir. Ümumiyyətlə, ilin sonuna qədər 25 məktəbi yeni tikilmiş olacaq, 9 əsaslı təmir və 50 modul məktəbin quraşdırılması nəzərdə tutulmuşdur. Qeyd etmək lazımdır ki, Heydər Əliyev fondunun təşəbbüsü ilə də 5 məktəbin sentyabrın 15-inə istismara verilməsi gözlənilir. İlin sonuna kimi Respublika üzrə 253 məktəbin cari təmir işləri yekunlaşacaq. Tural Əzimov, Kərəm Ələsgərov, Teymur Hüseynov, ATV Xəbər.